Biz bugün ilk olarak quduzluq haqqında danışacağıq. Nədir quduzluq? Dövrümüzdə evcil heyvan saxlayan insanlar çoxdur. İndi mənim də burada suallarım var. Çünki mən də bir evcil heyvan saxlamaq fikrindəyim. Amma indi quduzluqdan söhbət düşəndə bu biraz məni qorxudur ki, hər heyvan quduz olacaq mı? Əgər evdə bir insan heyvan saxlayırsa, ona peyvənd mi vurdurmalıdır ki, quduz olmasın? Quduzluq dediyimiz o proses, o tüpürcək heyvanın ağız suyunda olan o infeksiyanın orqanizmə keçməsi məsələsi. Xüsusən yay mövsümü indi yaxınlaşdığına görə, heyvanlarla, təbiətlə, təbii aləmlə insanların istər-istəməz bir yaxınlığı gözlənilir. Bu təbiidir. Təsadüfən getdik bölgələrdən birinə, ucqar dağ kəndlərinin birinə bir it dişlədi. Çox rahat gözlənilə bilən, kimsənin sığortalanmadığı bir məsələ. Mən bir quduz köpəyin davranışını izləmişəm kənardan. O zaman bunu anlamırdım. Çox təhlükəli. Nə olan məsələdir. Quduz it öz-özünü dişləyirdi. Bax, bu dərəcə. Düşünün ki, insan quduzluğa yolxarsın, nə olacaq? Bilmirəm, Hannibal olmaz, ümid edərim. Hər halda bugün biz bu haqda danışacaq. Bəli, infeksionist Mədinə Abdullayeva ilə birlikdə danışacaq. Buyurun. Xoş gəlmişsiniz, doktor. Quduzluq haqqında mı insanların tibbi maariflənməyə ehtiyacı var? Yəni, bu qədər məlumatsız bir toplumun bunu müzakirə etməsi normaldır. Nədən? Çünki illərdir sadəcə, hə, quduz bir heyvan idi və quduzluğa qarşı bir vaksin vuruldu, bilmirəm, bir inyeksiya olundu. Quduzluq nədir? Quduzluq insanlıq tarixinin ən köhnə xəstəliklərindən biridir. Yəni, insanlıq, demək olar ki, məlum olunan 5000 il bundan qabağa qədər faktlar var ki, bu xəstəliklərin əlaqədar yoluxma hallarını bildirilən hallar olubdur. Bir viral bir infeksiyondur, virusdur. Rabdovirid ailəsinə aid olan bir virusdur və insanda ən qorxulan cəhəti, əgər insana yoluxub ensefalomiyelit dediyimiz tablo əmələ gətirərsə, 100% ölümcül bir tablodur. Yəni, beynin irtabı dediyimiz bir proses əmələ gətirirsə, yoluxursa, təbii ki, əgər qarşısını almazsaq, ensefalomiyelit beynin iltihabını əmələ gətirəcək və bu da 100% ölüm deməkdir. Yəni, yeganə xəstəliklərdən biridir ki, yoluxduğunda əgər immun profilaktika edilməzsə, 100% ölümə səbəb olur. Təmasdan sonra profilaktika dediyimiz bir şey yöntəm istifadə olunarsa, 100% da qorunması ola bilər xəstəlikdir. Yəni, quduz heyvandan insana yoluxur və yoluxduqdan sonra beynin iltihabı dediyimiz ensefalomiyelit elmi adından olan bir tablo əmələ gətirir. Bəs bu heyvan necə xəstələnir? Yəni, necə bu yaranır, bu proses necə gedir ümumiyyətlə? Bax, bu xəstəliyin bir dövriyyəsi necə olur? Aha, heyvan da digər heyvanlardan, yəni quduz olmuş heyvanların təması sonrası, yəni bu bulaşma yolu, yoluxma yolu heyvanların ağrısı. Bu bir infeksiyon xəstəlikdir. İnfeksiyon xəstəlikdir və səbəbi virusdur. Və bunun hər hansı bir heyvana və ya insana yoluxması yoluxmuş mənbədən, yəni genel olaraq heyvanlardan bulaşır və bu da daha çox dişləmək yolu ilə və ya ağız suyunun, tüpürcəyin bulaşması yolu ilə olur. Açıq yarası var hər hansı bir insanın, təmasda olan insanın açıq yarası və ya seyirli qişalara həmin tüpürcək gələ bilər, ağız suyu gələ bilər. Bu yollarla yoluxa bilər. Yoluxduqdan sonra həmin yoluxma yerinin çevrəsində, əgər məsələn dişlənibsə, dişləmə yerinin çevrəsində və ya yaraya, hər hansı bir açıq yaraya çökülübsə, onun çevrəsində olan əzəllilərdə bu virus çoxalmağa başlayır. Əzəllərdə çoxalmağa başladıqdan sonra asetilxolin reseptoru vasitəsilə sinir, periferik sinirlərə keçir. Periferik sinirlərdən də mərkəzi sinir sisteminə, yəni beynə ulaşır. Bir nəfəri hansısa şəkildə bir heyvan dişlədi. Hansı müddət çəkməsi lazım? Biz onu ilanlarla bağlı hər zaman eşidirik, amma bu quduzluqla bağlı bunu bilmirik. Bəli, quduzluqla bizim tibbi dildə dediyimiz inkubasiyon dövrü. Yəni, virusun vücuda girdiyindən sonra xəstəlik simptomlarının meydana gəlmə dövrü. Bu quduzluqda çox geniş bir alandır. Genel olaraq, bir ay, üç ay olaraq bir sürə verilir. Amma bunun ədəbiyyatda göstərilən 7 gün sonra
6 il sonra bildirilen, hatta 19 il yoluxduqdan 19 il sonra quduz olan vaka bildirilen ədəbiyyatlarda gördüyümüz vakalar var. Yani çok genişdir. Ona göre de mesela biz bu xəstə diş, her hansı bir heyvan tarafından dişlenildi. Dişlendi, bu 10 gün keçib buna profilaktika eləməyək, bunu peyvend vurmayaq, belə bir şey yoxdur. Çünkü onun inkubasyon süresi, yani gizli dövrü bir uzun olduğu için, farklı olduğu için, eğer temas varsa mütləq olarak süresinden asılı olur. Çünkü bilmirik, bu gerçekten fikirləşdiyimiz gibi 6 gün sonra simptomlar meydana gelecek veya 3 ay sonra simptomlar meydana gelecek. Ona göre eğer quduz şüpheli her hansı bir temas varsa mütləq olarak bunun karşısı alınması için profilaktik tedbirler görülmelidir. Filmlere bakan insanlara buradan aslında çok güzel cevap oldu ki quduz insan olmur, quduz heyvan olur. İnsana yoluxduğu zaman onun ağırlaşması bu ölümlə nəticələnir əslində, beyin iltihabı. Burada bir şey de deyim, yani əgər təbii ki bir quduz insanın tüpürcəyi veya birini başkasını dişləyərsə o da bu bir da insan var. İnsanı yoluxdurar. İnsan niye dişləsin? Onun dişləmək üçün bir... Ama onun ondan əlaqə, yani insan niye dişləsin? Yox, yani xəstəliyin gətirdiyi bir dişləmə. Ha, o var. Mən bir şey düşündürür, mən o sualı sizə vermək istəyirəm, Mədinə xanım. Bizim hər hansı bir heyvan dişləyib. Ama siz deyirsiniz ki, burada şübhəli. Ama biz haradan biləcəyik, məsələn, bu it quduzdur ya tabii yox. Ki, sizi, dişlədi, onu... nə etməliyik? Bilə özümüzü qorumaq yani üçün nə burada hər hansı bir heyvan dişləyirsə, mütləq olaraq bu dəyərləndirilməlidir. Nə mənada? Bu bildiyimiz bir heyvandır mı? Yəni... Evimizdeki bir heyvan dişləyibsə, bu heyvanı gözləm altında tutabilirik təbii ki. Veya xəbərimiz var ki, onun peyvəndi var mı ya yoxdur. Mütləq olarak evcil heyvanlar quduza karşı peyvənd olunmalıdır. Mütləq olarak. Bu həm, bir dəfəlikdir yoxsa mütəmadidir? Mütəmadi olur. Mütəmadi olur. Veya her hansı bir küçədən keçərkən, bir her hansı bir meşədə gəzərkən bir heyvan dişləyib, burada tamamilə yanaşma fərqlidir. Pişik ola bilər, it ola bilər, fərq eləmir. Amma biz bu pişiyi bir son bir il ərzində peyvəndi varsa, quduza qarşı peyvəndi varsa, o zaman her hansı bir tədbir quduza qarşı peyvənd vurulmasına gerek kalmayacaq. Əgər varsa və sadəcə yara baxımı eləncək mütləq olarak. İstənilən dişləndə, ilk öncə onu söyləyənim, istənilən dişləndə və ya hər hansı bir məruziyyətdə, hayvan məruziyyətində mütləq olarak yara baxımı edilməlidir. Yara baxımı dediyimizdə mütləq olarak bol su və sabundan yuyulmalıdır. Bəzən biz səhv olarak deyirik ki, spirtli, yodlu məhlullar yetərlidir, elə onlar daha yaxşı edir. Hidrogen peroksit necə? Aha, hidrogen peroksiti istifadə oluna bilər, amma çox tövsiyə edilməyən birdir. Yəni, bütün rəhbərlərdə istifadə olunan dünyada birinci olarak sabunlu su ilə yuyulacak, ikinci olarak alkollü veya yodlu məhlullarla təmizlənməlidir. Yani alkollü ve yodlu məhlul tek başına suyun sabunun yerini tutmaz. Mütləq olarak bu akılda tutulmalıdır. Əgər məsələn hər hansı bir tibbi müəssisədə olubsa, bu zaman izotonik məhlul dediyimiz natri xlor 0.9% natri xlorla da normal suyun yerinə də yuyula bilər. Amma mütləq yuyulmalıdır. Yuyulduqdan sonra əgər hər hansı bir kirlənmə varsa və ya dediyim kimi dişlən varsa, mütləq olaraq hələ quduz şeydən başqa tetanus profilaktikası edilməlidir və yaranın vəziyyətinə görə əgər kirli yaradır və ya infektə ola biləcək, yəni düşündüyümüz bir yaradsa antibiotik profilaksisi də edilməlidir. Tövsiyə edilir. Önemli olan heyvan gözlənilə bilir mi? Yani heyvanı nəzarət altında saxlaya bilərik mi? Heyvanın peyvəndi var mı? Veya karşıdaki insanın her hansı bir quduza karşı peyvəndi var mı? Bütün bunlar birlikdə değerlendirerek bu xəstəyə hansı qaydada profilaktika istifadə olunacaq, onun qərarı verilir. Profilaktika da peyvənddir. Yani. Profilaktika peyvənd və quduz əleyhinə immunoglobulindir. Hər xəstəyə də dediyim kimi mütləq həm quduz peyvəndi, həm immunoglobulin olacaq deyə bir şey yoxdur. Bu da xəstə bazında dəyərləndirilir və məruziyyət bazında. Yəni necə dişlənilibdir ki, hansı heyvan tərəfindən dişlənilibdir, bunlar çox önəmlidir. Evcil heyvanlarda dediyim kimi, əgər heyvanın peyvəndi varsa və biz bu heyvanı gözləm altında tuta biliriksə 10 gün ərzində minimum, o zaman sadece yara baxımı eləyib heyvanı gözləm altında tuturuq. Hər hansı bir profilaktik tədbir görməmizə gerek yoxdur.
son bir ilde peyvendin olması şartdır burada. Eğer evcil heyvandır, peyvendi yoxdur, ama gözlem altında tuta bilərik. O zaman mütləq olarak peyvəndə başlayırıq. Peyvəndimizdə dozalanması belədir, sıfır. Yaşın burada əhəmiyyəti var mı? Yani bu uşaqdır ya böyük? Genel olarak prinsip eynidir. Aha, doz fərqi olabilir orada sadəcə. Sıfır, bir, üç, 7, bir de 14. ve 28. günler arasında bir doz. Yani toplam 4 doz şeklinde peyvend vurulabilir. Bazen bir formu da var. İlk doz, 2 dozu birden vurduğumuzda o zaman 0, 7, 21. doz günde istifadə eləyə bilərik. O zaman biz dediğim gibi evcil heyvanın peyvendi yoxdur. Ama gözlem altında tutabiliriz. O zaman peyvendlemeye başlayırıq xəstəni ve gözlem altında tuturuq. Eğer təsadüfən bu 10 gün içerisinde evcil heyvan kaçarsa, her hansı bir səbəbdən, istənilən səbəbdən ölərsə veya gerçekten kuduz aşkarlanarsa heyvanda, o zaman ilk dozdan, yani peyvendi vurduğumuz ilk dozdan 7 gün içerisinde immunoglobulin de vurulması mütləqdir. Quduzluq keçmiş insanda hansı simptomlar olar və bu simptomlar artıq özünü göstərirsə bir geri dönüş yoxdurmu deməkdir? Maalesef, əgər quduz simptomları başlayarsa, burada artıq biz geç qalmışıq. Çünki artıq sinirlərə keçdikdən sonra virus onu bizim immunoglobulinlə veya peyvəndlə qarşısını almamız mümkün deyil. İlk dönemdə maalesef quduzluğun spesifik bir simptomu yoxdur. Genel olarak xəstələrdə daha çox görülən əlamətlər temperatur, yüksək temperatur olur. 38, 39, 40 dərəcəyə qədər yüksələn temperatur olur. Qarın ağrısı olur bu xəstələrdə. Bir də mədə bağırsaq simptomları, ishal kimi, bulantı, kusma kimi. Bu inkubasiya dövründən danışarkən bir həftə dediniz, illər dediniz ərzində. İndi bir insan ehtinatsız yanaşıb, unudub, İndi sonradan deyək ki, böyüyübdür, başqa ailəyə düşübdür, gəlib və onlarda xəbəri yoxdur bu məsələdən. Hansısa əlamətlər başlayır, onlar bu versiyanı, bu variantı fikirləşməyəcəklər. Hansısa həzm traktında problem var və ya az öncə qəbul etdiyin qidada bəlkə bir zəhərlənmən olub mu deyə sonradan, məsələ sonra, çıxır. Sonradan, dediyimiz kimi illər sonra və ya aylar sonra ortaya çıxan bir quduz əlamətlərində ilk başlanış simptoma görə təbii ki, ayırmaq çox zor olacaq. İki formda gedə bilər kliniki olaraq. Bu necə fərqlənir? Məsələn, birində xəstə daha çox ajitə olur, daha çox belə saldırgan olur, diğerinde isə daha çox süs olur. Ətraflarda paraplegiya dediyimiz iflic vəziyyətləri əmələ gəlir. Öz aşağı ətrafdan başlayaraq yuxarıya doğru, hətta tənəffüs əzəllərinə, həzm sisteminə doğru gedir. Və bu xəstələrdə tipik olaraq uduma refleksləri pozulduğu üçün və eyni zamanda tüpürcək salgısı artdığı üçün həddindən artıq uda bilmədikləri üçün və tüpürcək salgısı artdıqdan həddindən artıq tüpürcək ifrazı olur, ağızlarından su axacaq. Adi bir qıcıqlara qarşı saldırgan və ajitə olur. Çox hirsli olur. Baxışlar işıq belə, işıq belə həmən bir agresiv bir reaksiyaya səbəb ola bilər. Əlamətlərini də öyrənmiş olduq, zərərində ağırlaşmasını öyrənmiş olduq. Təşəkkür edirik sizə. İnfeksionist Mədinə Abdullayeva idi bizimlə birlikdə. Eyni zamanda ilkin tibbi yardım hansı şəkildə olmalıdır, bax onu da öyrəndik. Qısa aradan sonra isə yaxşı həkim verilişi yenidən davam edəcək.